mənim özümə o qədər kömək eləyən olub. O qədər mən əl tutublar, mənə texnikuma qəbul ediblər, insta qəbul ediblər. Bir dəfə icazə verir ki, danışım onu. Əlbəttə, buyurun. Vaxt varsa. Məsələn, yaxşılar, həmişə yaxşılarının o insanlar öz işıqlarına başqalarını işıqlandırırlar. Texnikumda təsəvvür eləyin, gəlmişəm Bakıya, yerim yox, yurdum yox yatmağa. Vağzalda bir dənə adama 50 qəpiyi, 40 qəpiyi vermişəm. Orada qalım, oradan gəlirəm Mədəni Marif texnikumuna qəbul olunmağa. Üç imtihan vermişəm, qəbul olmuşam. Və həyətdən çıxanda mənə yola saldı oradan ki, gedirsiniz, Arif, görürlə tələbəyəm də, bax, qiymət almasan bura gəlmə, ha. Mən də gəldim texnikumda, oxudum, yazıdan mən fizikadan kəsilmişəm. Kəsildim, saat deməli 5-dən 9-a qədər o şeyin qabağında dayandım mən. O yazı cədvəlinin qabağında. Dayandım. Niyə dayanmışsınız ki, orada o vaxta qədər? Dayandım, qurudum yerimdə, fikirləşirəm, mən neyəcəm? Yəni, Əli Bayramdan mənə internat məktəbindən gətiriblər, ora qoyub çıxıb gediblər. Mən də qəbul olmağa gəlmişəm. Artıq başqa yolu yoxdur. Bu kişi dedi ki, sən niyə burada deyəmsən? Dedim, adam gözləyirəm, gələcək indi. Bir də gördüm qapıdan, taxta pürəkən vardı ikinci mərtəbədən, indi ana heykəlin arxasında, 5 mərtəbədə, orada idi binamız, Mədəni Marif. Gördüm pürəkənlərlə, taxta pürəkənlərdə tak-tuk, tak-tuk səs gəlir. Səs gəlir və kimsə aşağı düşür. Birdən qarolçu gəldi, vay, müdür gəlir, çıx get buradan. Məni istədi salsın otağa, otağa bağlasın ki, müdür gəlsin Cavahir xanım Orucova, İzzət xanım Orucovanın bacısı. Düşdü belə və kişi ilə sağollaşanda məni gördü. Dedi, bu uşaq burada nə gəzir? Ondur tamam bu. Bu uşaq burada nə dedi, kimisə gözləyir. Dedi, bala gəl bura. Nə gəlsən burada, sən bu vaxta kimi bura bağlı olur, çıx gəl, belə. Dedim ki, mənim yerim yoxdur. Yox, imtihanın nəticələrini gəlmişdim, örgənim. Amma mən, yəni... Kəsiblər məni. Kəsdilər. Gəl, bala gələnli gələrsən belə. Dedim, mənim getməyə yerim yoxdur. Dedim, bə sən hara gedəcəksən? Dedi ki, bəs valideynlərin zadı, dedim ki, mən rəhmətə gedim, mən internetdə oxuyub gəlmişəm. Məni gətirib, Mamed müəllim, bura qoyub. Çıxıb gedib. Dedi, bəs hara gedəcəksən? Dedim, mən sizə gedəcəm. Belə baxdı üzümə, dedi, gəl dalımca. Oturdu maşına, apardı evə. 9-u qutaran adam da, indi 8-i qutarmışam, bu da girirəm, məsələn, teynik o 9-u neçə yaşım. Mənim də pasportum olmayıb. Elə Arif yazılıb, bir dənə balaca kağıldı. Gətirdi evə məni, mənə çörək verdi, yedizdirdi. Yoldaşı dedi ki, uşağı sal hamama. Çimizdirdilər, paltarımı dəyişdilər. Və səhər məni gətirdi texnikuma. Yazını özü yazdırdı, mənə 5 yazdı. Allah ona rəhmət eləsin. Fiskal... Yəni, elə adamlar, yəni siz də kömək edirsiniz. Əl tutur, deyil, yaxşı. Əsində gözəl iş gördü. Yaxşı. O mənə əl kömək elədi. Bəlkə də biraz başqa... Kömək elədi, kömək elədi. Bu adam aktor olmaq istəyir. Bu fiskalın niyə görə 5 almalıdır? Yeri gələndə də. O kəsilməli düzgün deyildi o vaxtı. Yazılı var. Əlbəttə. 8-liyidən gəlirdi. Bilirəm, hə. Ədəbiyyatın başı yaxşı qiymət almışsın. Tarixdə yaxşı qiymət almışsın. Sənətdən keçmişəm. Fazil Bayramov vardı, rəhmətlik. O imtihanda mənə 5 yazdı orada.
Ondan Adil, Adil Qasımov vardı. Yəni, yaxşı adamlar var. Var idi. Və bu gün də hamı yaxşılıq eləyir. Bu yaxşılığı unutmamaq lazım. İndi siz həmişə o qadına rəhmət oxuyursunuz. Nə qədər...